Şuşa rayonunun Qaybalı kəndi ərazisində mina hadisəsi baş verib. Bu barədə Daxili İşlər Nazirliyi, Baş Prokurorluq və Mina Təmizləmə Agentliyi birgə məlumat yayıb. Bildirilib ki, anam əməkdaşı 1981-ci il təvəllüdlü Quliyev İlçin Aydınoğlu xidməti vəzifəsini yerinə yetirərkən piyada lehinə mina partlayışı nəticəsində xəsarət alıb. Xəsarət alan əməkdaşa sağ ayağın amputasiyası diaqnozu qoyularaq yerində ilkin tibbi yardım göstərilib və o rayon xəstəxanasına təxliyə olunub. Hazırda vəziyyəti stabildir. Faktla bağlı Şuşa rayon prokurorluğunda araşdırma aparılır.